Səhiyyə Nazirliyi vaksinasiya ilə bağlı bəzi poliklinikalarda yaranan növbələrə münasibət bildirib. Əməkdaşlarımızdan xahiş edəcəm, həmin növbəni ekrana gətirsinlər. Nazirlikdən reporta verilən məlumata görə Nazirlər Kabineti yanında operativ qərargahın sonuncu qərarından sonra peyvəndlənmə ilə bağlı məntəqələrə gələn vətəndaşların sayı dəfələrlə artıb və qeyd olunub ki, problemlərdən biri də məntəqələrdə müraciət edənlərin 90%-nin qeydiyyatdan keçməməsidir. Onların qeydiyyata alınması müəyyən vaxt alır və bu onlayn, bəli dediyim görüntülər onlar idi. Bu onlayn qeydiyyatdan keçən vətəndaşların narazılığına səbəb olur. Baxın növbəyə. Çünki bu canlı növbədə olanlar onlayn qeydiyyatdan keçən vətəndaşların poliklinikaya daxil olmasına etiraz edirlər. Bilirsiniz ki, poliklinikalarda xüsusi mühafizə xidməti yoxdur və işləyən həkimlərin də əksəriyyəti qadındır. Bu səbəbdən də növbənin tənzimləməkdə problemlər yaranıb. Vətəndaşlarımızdan məntəqələrə gələrkən məsafəyə və növbəyə riayət etmələrini xahiş edirik.